Şəkildə gördüyünüz canlılar hansı sinifdə birləşdirilirlər? Əlbəttə ki, məməlilər sinifində. Hansı əlamətlərinə görə heyvanları bu və yaxud digər sistematik qrupa aid edirlər? Canlıları biz bir hüceyrəlilərə, çox hüceyrəlilərə, onurğalılara, onurğasızlara, daxili orqanlarındakı ortak xüsusiyyətlərinə görə sistemləşdiririk. Canlı orqanizmlər arasında müəyyən qohumluq əlaqələri var. Bu qohumluq əlaqələrini öyrənən elm sahəsi sistematika adlanır. Başqa hansı xüsusiyyətlərinə görə canlıları qruplaşdıra bilərik? Şəkillərə diqqətlə baxın. Bu canlılar hansı sinifə aid edilirlər? Məməlilər sinifinə. Bu sinifin nümayəndələrinin müxtəlif geosfer qatlarında yayılmasına görəsən səbəb nədir? Canlıları qidalanmasına görə, yaşayış yerinə görə də müxtəlif mühit şəraitinə uyğunlaşmaqla müəyyən qruplar əmələ gətirirlər. Belə qruplar ekoloji qruplar adlanır. Yer üzərində yaşayan məməlilər həm litosferdə, həm hidrosferdə, həm də atmosferdə yaşaya bilən növlərə malikdirlər. Məməlilərin ekoloji qrupları. Quruda yaşayan məməlilər. Bu məməlilərin müxtəlif qrupları mövcuddur. Torpaq üzərində, torpağın altında, ağacda. Torpaq üzərində yaşayan məməlilər. Əsasən açıq sahələrdə, meşələrdə və qayalarda yaşayırlar. Açıqlıqda yaşayan məməlilər cəld olur, uzaq məsafəyə yaxşı qaçır, gözləri və qulaqları yaxşı inkişaf etmişdir. Bu heyvanlar mütənasib quruluşlu bədənə, inkişaf etmiş uzun ətraflara, əzələli boyuna malik olurlar. Əksəriyyəti qaçmaqla, yeriməklə və tullanmaqla hərəkət edir. Açıqlıqda yaşayan məməlilər qrupuna, ot yiyən dırnaqlı məməlilər və yırtıcı məməlilərə də rast gəlinir. Ot yiyən dırnaqlı məməlilərə cüt dırnaqlılardan maral, antilop, zürafə, keçi və tək dırnaqlılardan at, zebr və eşek misal gətirilə bilər. Şikarını təqib edən və sürətlə qaçan canavar və hepard kimi quru yırtıcılarda ətraflar uzun olur. Bunun əksinə olaraq, şikarını pusan və təqib etməyən pələng və vaşaqda isə ətraflar nisbətən qısadır. Gəmiricilərin bəzilərində və dovşan kimilərdə arxa ətraflar uzun, ön ətraflar isə qısa olur. Ağacda yaşayan məməlilər. Bu məməlilər quruda yaşasa da, ağaclarda məskən salırlar. Ağacda yaşayan məməlilərdə tutucu pəncələr və ilişkən quyruq olur. Bəzilərində bədənin yanlarında dəri uzağa sıçramağa və süzməyə kömək edir. Ağacda yaşayan məməlilərə primatlar dəstəsinin, meymunlar, yarım meymunlar, bir çox nümayəndələri, bəzi gəmirici və kisəlilər aiddir. Torpaqda yaşayan məməlilər. Torpaqda qazıcı həyat tərzi keçirən məməlilərə köstəbəklər, yerəşənlər və bəzi gəmiricilər aiddirlər. Bunlar həyatının əksər hissəsini torpaq altında keçirərək burada yollar açır. Həşəratlar və onların sürfələri müxtəlif qurdlarla qidalanır. Torpağı qazıcı ön ətrafları bəzən dişləri ilə qazır. Torpaq həyat tərzi ilə əlaqədar bunların bədənləri qısadır, boyunları seçilmir, gözləri, qulaqları və hətta quyruqları qalı qalında olur. Xəzləri qısadır və sıxdır. Suda yaşayan məməlilər və yarımsu həyat tərzi keçirən məməlilər. Bəzi məməlilər bütün ömürlərini suda keçirsə də, bəziləri isə quru ilə əlaqəsini kəsmirlər. Suda yaşayan məməlilər. Bunlara delfinlər, su itilər və balinalar aiddir. Su həyat tərzi ilə əlaqədar onların bədən formaları balıqlardakı kimi axımlıdır. Ətrafları suda hərəkətə xidmət edən üzgəclərə və ya pərlərə çevrilmişdir. Su mühitində bədənin soyumaması üçün bədəndə qalın pi qatı inkişaf etmişdir. Balinalar, delfinlər quru ilə əlaqəsini tam itirmişdir. Hərəkət orqanı quyruq üzgəcidir. Ön ətraflar üzgəcə çevrilmiş, arxa ətrafları olmur. Balina kimilərdə tük örtüyü yoxdur. Kürək ayaqlar dəstəsindən olan su itilər həyatlarının əksər hissəsini suda keçirsə də, quru ilə əlaqəsini kəsməmişdir. Onlar dincəlmək, tüləmə və balalamaq üçün quruya çıxırlar. Yarım su həyat tərzi keçirən məməlilər.
Bu məməllərə ördək burun, gəmiricilərdən isə ondatra və qunduzu misal gətirə bilərik. Onlar suda çox yaxşı üzür, quruda isə asanlıqla hərəkət edirlər. Ördək burunun ətraflarında, barmaqlar arasında üzmə pərdəsi olur. Quyruq suda sükan funksiyasını yerinə yetirir. Tük örtüyü yaxşı inkişaf etmişdir. Uçan məməllər. Bu qrupa yarasalara aid olunurlar. Ön ətrafları qanadlara çevrilmişdir. Bədənin yan hissələrindən başlayan uçma pərdəsi ön ətrafın uzanmış barmaq falangalarının arxa ətrafı və quyruğu əhatə edir. Uçma ilə əlaqədar quşlardakı kimi döş dili var, döş əzələləri güclü inkişaf etmişdir. Əksəriyyəti həşəratla qidalanırlar. Bəzi yarasalar quşlar kimi miqrasiya edirlər və isti ölkələrə uçub gedirlər. Bütün yarasalar ultrasəslər buraxır, həmin səslər hər hansı maneəyə toxunduqda əks olunur və onları eşidir. Yarasaların iri qulaq seyvanları olur. Bəzi yarasalar suyun içərisindəki balığın, xərçəngin və böcəyin yerini əks səda səsinə görə 2 metr məsafədən dəqiq bilib, ayaq caynaqları ilə onları tuturlar. Yarasaların həyatında əks-sədanın böyük rolu vardır. Onlar qulaqları ilə görürlər desək, yanılmarıq. Onlar əşyanın yerini, həcmini və formasını əks-sədanın sayəsində hiss edirlər.